Hörmətli sədr, hörmətli millət vəkilləri, hörmətli hökumət üzvləri, mən də Dövlət Sosial Müdafiə Fondunun 2021-ci il büdcəsi haqqında qanun layihəsini dəstəkləyirəm və vurğulamaq istəyirəm ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi sistemində həyata keçirilən Cənab Prezidentimizin, çox hörmətli Mehriban xanımın rəhbərliyi altında böyük islahatları hamımız dəstəkləyirik. Çünki çox önəmli layihələr həyata keçirilir, çox önəmli işlər görülür ki, təbii ki, bu da bizim hamımızı dəstəkləyirik bu işləri. Və mən Sahil müəllim başda olmaqla təşəkkürümü bildirmək istəyirəm. Çünki bu nazirliyə çox sıx-sıx müraciətlər edən vətəndaşlarımızın müraciətləri əsasında millət vəkillərindən biri olaraq Sahil müəllim başda olmaqla hər zaman rəhbər işçilərin zamanında, anında məsələyə münasibətini görürük, həlli üçün dəstəyə çalışmasını görürük ki, bunu da çox yüksək qiymətləndiririk. Çünki bu vətəndaşların müraciətinə əslində verilən dəyərdir və yanaşmadır. Mən bir neçə məsələyə toxunacağım. Hörmətli Sahil müəllim də vurğuladı. Təbii ki, biz hamımız bilirik, şəhid ailələrimiz, qazilərimiz, onların həyatı, onların problemlərinin həll istiqamətində görülən işlər. Bunlar hamısı Cənab Prezidentin, Mehriban xanımın diqqətindədir və daimi olaraq çox önəmli işlər, layihələr həyata keçirilir və təbii ki, burada ən vacib məsələ hamımızın təmsil elədiyi bölgələrdə bu məsələlər var. Şəhid ailələrinin və qazilərimizin evlə təminatı məsələsi, mənzillə təminatı məsələsidir ki, biz inanırıq ki, 2014-cü ilə qədər qeydiyyatda olan qazilərimizin, şəhid ailələrimizin mənzil probleminin həllinin qısa zamanda tamamilə başa çatacağı gözlənilir. Amma bu proqram daha da sürətlənəcək və bütün şəhid ailələrimiz, özəlliklə kirayədə yaşayan şəhid ailələrimiz var, kirayədə yaşayan qazilərimiz var ki, onların məsələləri də inanırıq sürətlə həll olunacaq. Və mən bir məsələni də xahiş eləmək istəyirəm ki, bəzi şəhid ailələrimiz, qazilərimiz var ki, əslində onların yaşayış yeri var. Amma yaşayış yerində yaşama şərtləri həddindən artıq ağırdır. Bəlkə onların yaşadıqları yerdə o şərtlərin yaxşılaşdırılması imkanları ilə bağlı bir proqramın da həyata keçirilməsi, belə deyək, daha sürətli bu məsələyə tövbə verilməsi istiqamətində müsbət addım olardı. İkinci, məşğulluqla bağlı Sahil müəllim, çox önəmli işlər həyata keçirilir. Mən elə öz bölgəmizdə bilirəm, görürəm, tez-tez əməkdaşlıq edirik. Bu məşğulluqla bağlı proqramlar içərisində təbii ki, şəhid ailələrimiz, qazilərimiz onlara xüsusi diqqət göstərilir. Amma vətən müharibəsindən sonra bizim görüşdüyümüz qazilər arasında biz görürük ki, vətən çağıranda könüllü olaraq ilk öncə mən deyən qazilərin arasında kifayət sayda bizim gənclərimiz var ki, onların ali təhsili yoxdur və belə deyək, döyüşlərə gedənə qədər işləri olmayıb. Onların məşğulluq peşə öyrədilməsi və məşğulluqla bağlı məsələlərinin xüsusi diqqətli olmasına çox ehtiyac var. Çünki biz görüşdüyümüz zaman görürdük ki, onların ailələrinin bu gənclərin işləməsinə nə qədər ehtiyacı var. Ona görə məşğulluq proqramı içərisində bu məsələyə baxılarsa, çox məmin olarıq ki, onlar qısa zamanda bir peşə öyrənsinlər və ya onlar məşğulluq proqramına sürətlə cəlb olunsunlar. Və sonda bir məsələni vurğulamaq istəyirəm ki, təbii ki, aliment fondunun yaradılması, hörmətli İcran xanım da bunu vurğulamışdı, bizim çoxumuzun dəstəklədiyimiz bir məsələdir. Çünki boşanan ailələrdə, dağılan ailələrdə ən çox zərəri çəkən uşaqlar olur. Bir çox analar var, aliment almaqda çox çətinlik çəkirlər, bəzilər hətta aylarla ala bilmirlər. Bunun nəticəsində uşaqlar çox ciddi problemlərlə ailələrdə üzləşirlər. Ona görə Sahil müəllim, mən xahiş edəcəkdim ki, belə ailələrdə uzun müddət aliment ala bilməyən və ya çox az səviyyədə aliment alan ailələrdəki anaların məşğulluğu məsələsinə xüsusi diqqət yetirilməsi ki, ən azı bu anaların məşğulluqla bağlı məsələləri xüsusi tez həll olunsa, ən azı o uşaqlar daha ciddi əziyyət çəkmədən onlar böyüyə bilərlər. Ona görə İndi inanırıq ki, bir günlər buna baxılacaq aliment fondunun yaradılmasına, amma o zamana qədər çox xahiş edirik ki, məhz bu ailələrdəki qadınların, anaların məşğulluğa daha sürətlə cəlb edilməsi, bu proqramda onlara yer verilməsinə baxılsın. Təşəkkür edirəm.